Yenidən Lattafadan orijinal fake qutu açılışı edəcəyik. Bildiyiniz kimi bu məhsulların hər birinin, bunların biz bildiyimiz qədər fakeləri mövcuddur. İstənilən qiymətə satıla bilir. Və ən məşhur qutu açılışı olunmalı məhsul, hamının adını eşitdiyi Lattafa Teriyaki Intense-dir. Saxta və bir ədəd də orijinal. Birincisi hündürlüklərinə baxaq. Hündürlüklərində heç bir fərq yoxdur. Yazılara baxaq. Bu dəfə saxtanın kloku orijinalın klokundan daha keyfiyyətli görsənir. Barkodlar eynidir. Saxta məhsulda əlavə olaraq QR kod var. Xətlərin keyfiyyətsizliyinə baxın. İkisində də gördüyünüz kimi artıq QR kod müasir versiyada mövcuddur. Biz çəkdiyimiz sizin üçün olan bütün videolarda bu məhsulların hər birinin saxtasına bəlli bir pul ödəyirik. Bunu axtarırıq, tapırıq və sizlər üçün çəkirik.